Kanalımıza müraciət edən Kuton Seyidov qeyd edir ki, Azər İnşaatdan icarəyə yer götürür və ağla üzüklərin satışı ilə məşğul olmaq üçün sex açır. Bir müddət sonra Azər İnşaat tərəfindən bağlanmış müqavilənin şərtlərini Azər İnşaat pozur və ərazini şirkətlərin birinə satır. Şikayətçi bununla bağlı məhkəməyə müraciət edir və məhkəməni udur. Lakin qarşı tərəf Azər İnşaat məhkəmənin qərarı olmasına baxmayaraq sahibkara əraziyə buraxılmasına maneiyyət törətməyə çalışır. Binəqədi İcra və Propasiya şöbəsinə müraciət edən sahibkarı icra məmurlarının iştirakı ilə müəssisəyə daxil olma şansı qazanır. Lakin gətirilən xam malın içəri daxil olmasına Azər İnşaatın rəhbərliyi icazə verməkdən boyun qaçırır. Seyidov Kuton İnkişafoğlu. Bizim problemimiz bu Azər İnşaat icraya götürdüyümüz yerlə əlaqədardır. Bizim məhkəmə, apellyasiya məhkəməsinin qərarı da verildi ki, yəni heç bir maneiyyət törədilmədən, yəni işi, bunların işləri, fəaliyyət göstərmələri barəsində qərar qəbul olundu ki, yəni heç bir maneçilik olmasın, bu adamlar işlərini işləsinlər, fəaliyyət göstərsinlər. Görün, bugünkü gündə biz, yəni ad var ki, onların özlüyündə ki, biz fəaliyyət göstəririk, biz heç bir fəaliyyət göstərmirik. Biz, yəni, sadəcə içəri girib çıxmağa, elə belə, yəni kimsə indi 5 kvadrat, 3 kvadrat aqla istəyirsə, onu satışını eləyə bilirik, onu da heç normal eləyə bilmirik. Yolumuzu qazıblar, 3 dənə su motorumuzu oğurlayıblar, hamısı da yüksək məbləğli, qiymətli su motorları idi. Bu günlərdə bizim xam malımız gəlib, içəri buraxmırlar. Biz icra şöbəsində də müraciət elədik, çox sağ olsun. Gəldi, akt tərtib olundu, veriləcək inşallah Binəqədi rayon məhkəməsinə. İcraçı direktoru, Az İnşaatın icraçı direktoru Enlay Mübariz, İsayev Vüqar. İsayev Vüqarın da biz öyrəndiyimiz məlumata görə İsayev Vüqar Az İnşaatın güya direktorudur, amma FAB-ın rəhbər işçisidir. Yəni gör bu adamlar nə qədər saxta işlər görürlər ki, yəni FAB-ın işçisi bizə Az İnşaatın rəhbər adından zəng eləyir, məktub göndərir. Xahiş edirik biz adiyyəti orqanlardan, biz birinci növbədə səslənirik cənab prezidentimizə. Allah bizim prezidentimizə dəyməsin. Prezidentimiz var, biz prezidentimizə güvənirik. Ədliyyə orqanlarından, məhkəmələrindən də güvənirik ki, yəni bu haqsızlığa inşallah son qoyacaqlar. Artıq neçə gündür ki, obyektdən istifadə edə bilmirsiniz? Biz 4 ay yarımdır istifadə edə bilmirik. Yəni bizim fəaliyyətimiz tam dayanır. Ayın 28-dən icra məmurları gəldi, oranın qapısını açdılar, məcburi keçdi içəri. Yenə də kesməyimizə baxmayaraq, o adamlar orada öz hegemonluqlarını eləyirlər. Bu günlər deyirlər ki, bizim işlədiyimiz yer qəzalıdır. Xeyr, qəzalı deyirik. Yəni bugünkü gün inşallah orada gəz söz görəcəksiniz. Orada yəni o binanın üstündə özləri öz işlərini aparırlar, təmir edirlər. Qəzalı olmaq üçün axt var mı? Fövqəladə hallar nazirliyi. Yox, yox. Bunlar indi özləri yəni nə özləri üçün deyirsə, hə. Amma yəni biz bu günləri görürük ki, FAB-ın rəhbəri hər gün axşam gəlir ora, Anar müəllim. Gəlir öz işinə maraqlanır, ustalarına pul verir. Amma biz də yəni orada bədbaxt eləyiblər qoymuşuq. Qalmışıq yaman günə. Sizin fəaliyyət göstərdiyiniz yerin qarşısında qapı bağlıdır. Neçə müddətdir buradan malı buraxmırlar? Biz 4 ay yarımdır mal buraxmırlar. Bəs burada indi qayma istəyirlər. O qayma nə məsələdir? Ümumiyyətlə kalyer zonasında, kalyer satışında, blok satışında qayma yoxdur. Ümumiyyətlə. Həqiqət yoxdur. Olsa yəni o kamaz elib ki, mən ona qaymanı pul verib almıram. Əgər kalyerin, əgər satışında qayması varsa, onu mən bəli, hər yerə təqdim eləməliyəm. Hətta onu biz şoförə verməliyik ki, yol qaydasında saxlayanda yoxdur, ümumiyyətlə kalyerdən yəni qayma yoxdur. Badan da pura tutmaz. Kariyeriniz birliyindən yığılan daşdır. Buna nədir? Atvaldan yığılan daşdır. Atvala bu rəsmiyyətdə olmayan bir şeydir. Yəni rəsmiyyətdə deyəndə zibillikdən yığılıb gələndir. Atvaldan yığılıb gələn daşdır. Buna nə sənət olmalıdır? Burası sadəcə orada məsələ sənətdən getmir. Məsələ bunların fikirləri başqadır da yəni. Bizi bura qoymamaqdır. Yəni məsələ odur. Mal ver gəlməsin. Yəni bizim fəaliyyətimizə qardaş, bax bu qərar. Apellyasiya məhkəməsinin qərarıdır. Apellyasiya məhkəməsinin qərarıdır. Bu dərhal axırın bir dənə zəhmətə görə göstərir. Dərhal. İcra olunmalı. Bu icra olunmalı idi. Biz yazdıq martın 15-ində qərar verilib. Martın 15-dən bizi buraxmadılar içəri. Boşum qırğın qiyamət icraçıları çağırdıq bura. İcraçılar 28-də gəldi, çıxdılar bura. Sağ olsunlar icraçılar. Yenə icraçılar özümüzü buraxdılar. Malımızı da buraxmasalar özümüzü buraxdılar. Ya oşum indi bugünkü gündə mal girməlidir ki içəri bu fəaliyyət göstərək də bizdə. Müəssisənin rəhbəri Mübariz Zeynullayev isə kanalımıza müsahibəsində malın faktura sənədlərinin alınıb müəssisəyə təqdim olunmasından sonra bu maneənin də aradan qalxacağını bildirdi. Sahibkar isə Mübariz Zeynullayevin qeyd etdiyi fikir sadəcə olaraq süni əngəl olduğunu dilə gətirdi.
Baba bu şahsı, baba. Mübariz müəllim, salam. Kanal 13 internet televiziyasından deməli vətəndaşın iddialarına cavab istəyirik. Familiyanızı deyin zəhmət. Mübariz Zeynullayev. Demə məhkəmənin qərarı var, bəli. Məhkəmənin qərarına görə icraçı da gəldi, nümayəndə gəldi. Biz onları sərbəst şəkildə fəaliyyətinə icazə, məhkəmənin qərarını qanun şaxdır, icazə verdik. Amma biz tələb olaraq, məsul olaraq biz bu malların, daxil olan malların faktur qaymasını tələb etmişik. Qanuni sübut edən sənəd lazımdır ki, sabah bu qardaş, bu vətəndaş deyir ki, mən oğurluq mal gətirmişəm, əcəb eləyirəm. Sabah mən ona cavab verə bilmərəm məsul olaraq ki, sabah bu qanuni mal gətirib içəri daxil eləyir, yoxsa yox. Ona görə də mən tələb edirəm ki, malın qanuni sənədliyin təsdiq edilsin, problem yoxdur qardaş. Necə fəaliyyət göstərilir, göstərsinlər. Bunlar da bildirir ki, həmin mallara aldıqları yerdən, müəssisədən. Bu öz problemlərdir. Mən müəssisə olaraq öz ərazimə qardaş, müstəqil hüquqi şəxsə. Mənə icazə, mənə məsələ belədir. Müqaviləm var, mən içəri girməyə icazəm var. Bəli, icazə verilirdi. Və o müqavilənin içində də məsuliyyət mənim üstümə gəlir. Sənin üstünə gəlmir. Mən də götürürəm. Sən burdan nə polis rəisi deyirsən, nə polis səbəti deyir qardaş, buyurun. Bir dəqiqə, məhkəmə deyirsən. Bir dəqiqə, yox, mən məhkəmənin qərarını İcra eləyirəm. İcazə ver, bir dəqiqə aman ver də biz də danışaq. Məhkəmənin qərarını icra eləmək sənin borcun. Sən sözünü deyirəm. Allah sənə hörmətin var. Bu malın qanuni sənə təqdim olunması icazə içəri buraxılmayacaq. Bu başqa seçsən. Məhkəmənin qərarı şaxdır bizim üçün. Bax, qanun şaxdır. Buraxdım, gəlsin fəaliyyət göstərilər. Çıxanda da mal aparırlar, sənədini təqdim edirlər. Mən xammal gəlməyəndən sonra mən necə fəaliyyət göstərə bilərəm? Qanuni sənədi tələb edirəm mənə. Mən xammal gəlməli üçün mən fəaliyyət göstərirəm. Bəlkə sabah oğurluq mal gəşir bu qardaş. Mən cavab verirəm. Bu adama mal gəlməsə necə fəaliyyət göstərə bilər? Malın içəri daxil olması qanun sənədini tələb edir. Qaçma. Sənə dedim ki, mən məhkəmə kimdir, mənim əvəzimdə qərar verə. Siz böhtançı düşürsünüz. Kim demədim bu sözü? Səs yazım var, istəyirsən açım qulaq qoyum ora. Açıb qoyacağım ora, qulaq salın. Sənin səs yazım var. Kanalda hörmətimiz var. Kanal nüfuzdan salınır. Yenə deyə təkrar edirəm. Buyurun. Məhkəmənin qərarını hörmət ol. 17-sinə kimi bunların içəri, girişi falan heç bir qadağa yoxdur. Bizə qərar gəlib. Sadəcə olan məhsul olaraq, biz malın qanuni təsdiqləyən sənəd tələb edirik. Bu da bizim haqqımızdır. Sabah bir gün o malı problem çıxarsa mən o gəlməsinə cavab verə bilmərəm ki, bu necə malı sizin hansı əsasən bu geri qanun malı çıxarsa buraxmışsınız. Məsələ budur. Xahiş edirəm. Yəni burada bu günləri bizə bu az inşaatın direktoru adından, rəhbər adından İsayev Vüqar da. Vüqar var. Vüqar. Eldar oğlu. Amma biz bunu araşdırmışıq ki, yəni bu adam FAB-ın qanunlu rəhbəridir. Az inşaatın güya direktoru da az inşaatın balansında bu adam nə oturmayıb, nə müdür kimi göstərilmir. FAB-ın rəhbəridir. Yəni bu qədər hegemonluq edirlər. Bunlar bura bizə deyirlər ki, bura qəzalı binadır. Həmin bu işlədiyimiz yer qəza. Bugünkü gün həmin qəzalı binanın üstündə bunlar 10 gündür fəaliyyət göstərirlər. Suvarka işlədirlər, avtogen işlədirlər, perforator işlədirlər. Əgər bu zədə qəzalı binadırsa, sən orada nə yəni fəaliyyət göstərirsən, orada nə iş görürsən ki, sən orada?